Qarabağ klubu Çempionlar Liqasının təsnifat mərhələsi çərçivəsində Partizan ilə keçəcək oyunun hazırlığını başa vurub. Komandamızın oyun öncəsi son məşqi Azərsun Arenada təşkil olunub. Hazırlıqdan öncə Ağdam təmsilçisinin baş məşqçisi Qurban Qurbanov media nümayəndələrinin suallarını cavablandırıb. Təcrübəli mütəxəssis maçın Dalğa Arenada keçirilməsinə də münasibət bildirib. Bizim üçün bir o qədər də uyğun olmayan hallar olub. Bir neçə oyun burada, bir ikisi digər stadionda. Bu istərsəmiz biraz bize biraz mənfi təsir göstərir, amma rəqibə düşünürəm ki, üstünlük yaradır. Və buna baxmayaraq, yəni bizim oyunumuzu oynayırıq öz doğma Bakımızda. Azarkeşlərimiz, həmin azarkeşlər, düşünürəm ki, hamımız həm azarkeşli, həm biz futbolçular özümüzü yəni, tam bu oyuna hazır eləməliyik və lazım gəlsə, belə deyək, yəni Tağlıq Bəhram adına stadionunda oynadığımızdan daha da aktiv, agresiv oynamağı və daha da yaxşı azarkeşli eləməyi, yəni bunu biz qarşımıza bugün məqsəd qoymalıyıq. Qarabağ Partizani oyunu üçün satışa çıxarılmış biletlərin 3600-ü satılıb. Stadionun tutumunun 6500 nəfər olduğunu nəzərə alsaq, arenanın dolacağını proqnozlaşdırmaq olar. Albaniyada qeydə alınmış 0-0 hesablı heç-heçədən sonra hər iki komandanı minimal hesablı qələbə qane edəcək. Saat 21:00-da başlayacaq qarşılaşmanı Moldovadan olan Hakimlər Briqadası idarə edəcək. Maçın baş hakimi Dimitru Muntean olacaq.